Hər kəsə salam, necəsiz? Ümid edirəm ki, yaxşısınız. Çox uzun bir aradan sonra yenidən yeni bir video ilə, fərqli kontentlə qarşınızdayım. Axırıncı videonu apreldə çəkmişdim. May, iyun, artıq iyun da demək olar ki, bitir. Bugün ayın 23-üdür. Bəli, və bugünkü kontentimiz nədir? Psixoloqa dəlilər gedir. Psixoloqa getmək üçün mütləq psixik problemi olmalıdır insanın və ya travması olmalıdır. Bugün bu haqda danışacağım. Xeyr, psixoloqa getmək mənasız deyil və ya psixoloqa getmək üçün sizin çox dəhşətli, katastrofik bir dərəcədə psixoloji probleminiz olmalı deyil. Çox təəssüflər olsun ki, bizim cəmiyyətdə, əslində ancaq bizim cəmiyyətdə deyil, demək olar ki, dünyanın müxtəlif ölkələrində psixi sağlamlıqla bağlı müəyyən tabular var və insanlar öz hissləri barədə çox danışmırlar və ya problemlərini çox dilə gətirmirlər. Əslində Azərbaycana nəzər yetirsək, kimsə biri ilə danışanda başlayır öz dərdlərindən danışmağa, öz həyatından danışır, problemlərindən danışır. Amma bu əslində özlərinin hissləri barədə danışmaq deyil. Ümumi problemlər, maddiyyat və ya kiməsə qarşı olan davranışları bu barədə olur. Amma mən elə düşünürəm ki, bizim əsl problemimiz özümüzə dönüb baxa bilməməyimizdir, öz hisslərimizə qulaq verə bilməməyimizdir və ya özümüzü anlamağa çalışmamağımızdır ki, bu da bizi daha çox aşağı çəkən bir faktordur. Sizinlə öz təcrübəmi bölüşmək istəyirəm. Çoxdan da ağlımda belə bir şey var idi ki, mən də psixoloqa gedim, müəyyən söhbətlər aparım, bəzi problemlərim barədə danışım. Lakin heç vaxt alınmırdı, sanki içimdə bir qorxu var idi və ya ətrafdan olan müəyyən təsirlər ki, nəyə görə psixoloqa getmək lazımdır? Sənin hər hansı dəhşətli bir problemin mi var ki, özünü həll edə bilmirsən? İnsan özü-özünün psixoloq olmalıdır. Mən bu fikirlərlə razıyam. İnsan əslində özü-özünün psixoloqu olmalıdır. Özünə qarşı mərhəmətli olmalıdır, öz hisslərini anlamalıdır, özünə qarşı anlayışlı olmalıdır, özünü kəşf etməyə çalışmalıdır, hisslərinə qulaq verməlidir, amma insan özü-özünün psixoloqu həmişə ola bilmir. Və ya bəzən qıraqdan bizim eşidəcəyimiz hər hansı bir söz tamamilə bizə fərqli bir baxış bucağı qazandıra bilər. Amma terapiya almaq əslində tamam fərqlidir. Məsələn, biz bəzən otururuq, dostlarımızla söhbət edirik və həmin söhbət bizə bir terapiya kimi gələ bilər. Yaxşı vaxt keçirə bilərik, müəyyən fərqindəliklərimiz ola bilər. Amma tamamilə o psixoloq otağı tamamilə fərqlidir, o terapiya müddəti fərqlidir. İnsan özü ilə, fikirləri ilə, hissləri ilə baş-başa qalması, hətta bəzən özünə belə etiraf edə bilmədiyi və ya xəbəri olmadığı bir şeyi səsli şəkildə anidən etiraf etməsi, bu tamamilə fərqli bir şeydir. Qış aylarında mən psixoloqa getdim. Mən narahat edən bəzi məsələlər var idi və mən çox istəyirdim ki, bununla bağlı bir psixoloqla görüşüm, oturum söhbət eləyim. Düzdür, çox seans gedə bilmədim, amma yenə də hardasa 5-6 seans getdim və əslində heç gözləmədiyim qədər yaxşı bir nəticə əldə etdim. Bəlkə də 5-6 seans az bir zaman, yəni az bir müddət görünür, amma əslində elə deyil. Və mən çox tövsiyə eləyərdim ki, hamıya psixoloqa getsinlər. Məncə hər insan psixoloqa ehtiyacı var. Çünki söhbət burada ancaq travmalardan getmir və ya özünü pis hiss etməkdən ibarət deyil. Bəzən biz özümüzü tanımaq üçün, özümüzə daha yaxınlaşmaq üçün də psixoloqa getməyə ehtiyac duya bilərik. Və bu çox normaldır. Psixoloqa getmək istəmək çox normaldır. Psixoloqa getmək çox normaldır. Başqaları ilə hisslərini bölüşmək istəmək, düşüncələrini paylaşmaq istəmək, terapiya almaq istəmək çox normaldır. Və mən hətta deyərdim ki, bu çox cəsarətli bir addımdır. Çünki əksərən psixoloqa getmək istəməyən və ya onu özünü təhqir olaraq görən insanlar daha çox travmalı insanlardır. Və onlar düşünürlər ki, mən nəyə görə psixoloqa getməliyəm? Mən dəliyəmmi psixoloqa gedirəm? Mənim nə problemim var ki, mən psixoloqa gedirəm? Amma belə deyil. Yəni, bizim psixoloqa getməyimiz o demək deyil ki, biz aşağı səviyyəli bir insanıq, bizim başımız yaxşı işləmir və ya biz özümüzə əl ala bilmirik. Bu demək deyil. Əslində, özümüzə qarşı bir addım atmaq, həqiqətən də həyatda özümüz üçün bir şeylər eləmək istəmək, bu özü çox cəsarətli, çox inanılmaz və xoş bir addımdır. Və mən buradan üzümü tutmaq istəyərəm əsasən gənclərə, amma yalnız gənclərə də yox, böyük nəsilə də üzümü tutmaq istəyərəm.
Çünki bəzən gənclər psixoloqa getmək istəsə də, valideynləri tərəfindən və ya müəllimlər ola bilər, qohumları ola bilər, digər insanlar tərəfindən müəyyən baxışlara, müəyyən sözlərə məruz qalır. Bəzən qəribə baxa bilərlər ki, oyda, yəni nəsə yəqin bunun çox ciddi bir problemi var. Ya da insanlar başa düşə bilərlər ki, nəsə düzgün getmir onda və köməyə ehtiyacı var. Kömək almaq istəmək çox normaldır. Dəstəyə ehtiyacın olması çox normaldır. Və biz nəyə görə istəmirik dəstək alaq? Nəyə görə hər şeyi özümüz öz başımıza həll etmək istəyirik? Axı biz də insanıq, bizim də hisslərimiz var, düşüncələrimiz var. Bunu bölüşməyə ehtiyacı duyuruq. Amma söhbət burada ancaq bölüşməkdən deyil. Biz dostumuzla da, ailə üzvlərimizlə bölüşə bilərik. Amma həqiqətən obyektiv olaraq özümüz üçün olan ən yaxşısını bizə göstərə biləcək, bizə aynı ola biləcək insan məncə psixoloqlardır. Çünki birinə bir şeyi anladanda belə hərə öz baxış bucağı ilə, hərə öz təcrübəsi ilə, öz fikirləri ilə cavab verir. Və həmin insanlar bəzən bizi səhv yolda çəkə bilərlər. Bəzən onların dediyi yolla getmək bizə yaxşı təsir etməyə bilər və ya həmin yolda o qədər itib batarıq ki, bir də çıxa bilmərik. Amma öz hisslərimizi anlamaq, həqiqətən nə istəyirəm, xoşbəxt olmaq üçün mənə nə lazımdır? Məqsədim xoşbəxt olmaqdırmı? Özüm üçün xoşbəxt olmaq üçün nələr edirəm? Bu suallara cavab tapa bilmirsə insanlar, məncə artıq burada bir problem var. Huzurlu ola bilmirsə insanlar, məncə burada bir problem var. Və problemin olması da çox normaldır. Çünki biz həyatda yaşayırıq, biz insanıq, robot deyilik və müxtəlif insanlarla, problemlərlə, qayğılarla üz-üzəyik və təbii ki də problemlər yaranır. Bizim də bir yol tutmağa ehtiyacımız olur. Uzun sözün qısası, mən psixoloqa getdiyim ərəfədə, ilk başlarda, terapiyanın ilk başlarında özümü daha çox depressiv hiss eləyirdim. İlk öncə getmək istəmirdim. Əslində içimdə bir yerdə getmək istəsəm də, sanki o getməzdən bir gün əvvəl məni dayandıran bir şey var idi. Sanki beynim mənə deyirdi ki, ehtiyac yoxdur, keçdi, artıq həll edə bilərik bunu. Amma bu beynin bir oyunudur. Və əslində həll olmur. Sadəcə üzərini bağlayır və davam eləmək istəyir. Çünki o komfort zonadan da çıxmaq istəmirsən. Düşünürsən ki, mən indi psixoloqa gedəcəm, nə danışacağam, psixoloq mənə nə deyəcək, tamamilə hər şey dəyişəcək, həyatım dəyişəcək və o dəyişimdən qorxduğun üçün getmək istəmirsən. Olduğun mövqe, bəlkə də o travmaların sənin artıq komfort zonuna çevrilir. Getdim. İlk başlar mənim üçün çox çətin və depressiv oldu. Çünki o ki, otaqda psixoloqla baş-başa üz-üzə qalırsan, o kresloda oturursan və bir şeyləri anlatmağa başlayırsan, tamam fərqli bir təsirdir, tamam fərqli bir aura var orada və ilk başlarda çətin olur. Məni çox təəccübləndirən odur ki, insan necə özündə də bilmədiyi, yəni ağlından belə keçirmədiyi şeyləri həmin sırada səsli bir şəkildə deyir və fərqinə varırsan ki, ayda bunun səbəbi buymuş. Özünə etiraf edir. Mən bunu necə adlandırardım? Məncə bu hər kəsdə var ən azından. Yəni düşünərəm çox az insanlar bunu özü ilə edir. Biz özümüzlə baş-başa qalmırıq. Özümüzdən qorxuruq, fikirlərimizdən qorxuruq, hisslərimizdən qorxuruq və daim özümüzdən qaçırıq. Məsələn, elə insanlar tanıyıram ki, telefona baxmadan dayana bilmir. Mütləq məşğul olmalıdır və ya başqa işlər görmədən dayana bilmir. Çünki əgər məşğul olmasa və ya mahnıya qulaq asmasa, telefonla oynamasa, belə desək, telefona yəni aludə olmasa, onda bu insanlar öz fikirləri arasında boğulacaq. Öz fikirləri o qədər ağır gəlir ki, düşüncələri, beyninə gələnlər, onları heç eşitməmək üçün susturur. Amma heç vaxt susmur o fikirlər. Biz niyə özümüzü sustururuq? Niyə qorxuruq? Niyə çəkinirik? Pis olmaqdanmı, üzülməkdənmi qorxuruq? Həll eləməyə enerjimiz mi yoxdur? Bu, məncə, düşünülməli olan suallardır. Və yenə də qeyd elədiyim kimi, məncə çox insan özü ilə baş-başa qala bilmədiyi üçün, özü ilə danışa bilmədiyi üçün artıq necə deyim, özünün də fərqində olmur. Və əslində o psixoloqun yanında özünün belə bilmədiyi fikirlərin səsli şəkildə ortaya çıxması, özünü tanımaq istəməmək, özünlə baş-başa qala bilməmək və ya
baş-başa qalmağa vaxt eləyə bilməmək, çox məşğul olmaq səbəbindən ortaya çıxır. Amma mən düşünürəm ki, hər kəs özünə vaxt ayıra bilər. Kimsə 1 saat ayıra bilər, kimsə 20 dəqiqə ayıra bilər, kimsə 5 dəqiqə ayıra bilər. Amma o qədər mi məşğuluq biz, özümüzə ayıracaq zamanımız yoxdur. Ətrafımızdakı insanları var, telefona kimsə mesaj yazan kimi o saat cavab verməyə zamanımız var. Kimsə bizdən kömək istəyəndə o saat əl tutmağa zamanımız var. Xahiş yerinə yetməyə zamanımız var. Bəs özümüzün niyə zamanımız yoxdur? Niyə bu qədər özümüzə qarşı qəddarıq? Niyə bu qədər öz hisslərimizə, düşüncələrimizə önəm vermirik? Niyə özümüz üçün önəmsizik? Həyatımızda hər hansı bir hadisə baş verəndə niyə belə asanlıqla özümüzü günahlandıra bilirik? Başqalarına demək belə istəməyəcəyimiz sözləri özümüzə çox asanlıqla deyirik. Özümüzü bəzən təhqir eləyirik, alçaldırıq, bacarığımızı, potensialımızı sorğuluyuruq. Amma əksinə bu şeyləri başqalarına demərik də, yəni. Yapon fəlsəfəsi var, orada deyilir ki, heç vaxt özünüzə qarşı pis sözlər, negativ sözlər istifadə eləməyin. Çünki içinizdəki savaşçı bunu eşidər və o pis olar. Əslində bizim hər birimizin içində bir savaşçı, bir mübarizə aparan biri var. Və biz özümüzə o negativ təsir elədikcə, həmin o savaşçının da artıq enerjisi sönür, bir şeylər eləmək istəmir. Çünki özümüzə inanmırıq. Çünki özümüz üçün bir şeylər eləmək istəmirik. Baş-başa qalmaq istəmirik, vaxt sərf eləmək istəmirik. Amma hamıya vaxtımız var. Ətrafımızdakı hər kəsə ayıracaq zamanımız var, amma özümüzdən başqa. Sonra nə olur? Yüklənirik, başlayırıq artıq fiziki olaraq pis hiss eləməyə, psixoloji olaraq pis hiss eləməyə, aqressiv olmağa, özümüzə qapanmağa, depressiv olmağa. Sonra deyirik ki, nə oldu ki, niyə belə oldu anidən? Axı bu artıq kəskin, necə deyim, yəni bir anda hiss ediləcək bir şey deyil. Bu artıq neçə ayın, neçə ilin yığıntısıdır. Artıq xroniki bir hala keçmiş yorğunluq, stres, depressiyadır və biz bundan artıq başa çıxa bilmirik. Ona görə də əslində olduğumuz andan başlamaq lazımdır. Düşünmək lazım deyil ki, mən məsələn çoxlu psixoloji kitablar oxuyum, biraz psixologiyamı yaxşılaşdırım, sonra psixoloqa gedim. Və ya biraz bu işlərimi yoluna qoyum, sonra eləyərəm. Biraz pul yığım, sonra eləyərəm. Sonra və bu sonralar heç vaxt gəlmir həyatımıza. Məsələn, paltar almağa pul tapa bilirik. Nəsə bir tədbirə getməyə pul tapa bilirik. Amma özümüzə gələndə o həmin pulu psixoloqa verib getmək istəmirik. Çünki gözümüzə baha gəlir. Və ya fiziki bir xəstəliyimiz olanda artıq simptomlar olur axı. Məsələn, görürük ki, mədəmiz ağrıdır, ürəyimiz narahatdır, nəsə bir problem var, bədən siqnal verir və gördüyümüz üçün onu həkimə müraciət edirik, gedirik, dərman alırıq, ona pulumuz var. Amma nəyə görə psixologiyamıza ayıracaq bir pulumuz yoxdur, zamanımız yoxdur? Nəyə görə onu görməzdən gəlirik? Bir çox qəşəng video var idi. Bu yaxınlarda Instagramda qarşıma çıxmışdı. Deməli, bir ailədir. Oturublar süfrə başında və videoda yazılıb ki, əgər bizim psixoloji narahatlıqlarımız fiziki ilə əvəz olunardısa və videoda göstərilir ki, qız boğulur. Anası qayıdır, deyir ki, heç nə yoxdur səndə. Niyə belə hərəkət edirsən? Niyə bu qədər şişirdirsən? Eybi yox, düzələrsən. Amma qız boğulur. Bu əslində bilirsiniz nə deməkdir? Biz o qədər əslində psixoloji olaraq yüklənirik ki, özümüzü pis hiss edirik ki. Amma bunlar gözlə görülmədiyinə görə nə ətrafımızdakılar görmür, bəzən özümüz də görmürük və ətrafımızdakı insanlar asanlıqla deyir ki, heç nəyin yoxdur. Özün-özündə panik yaradırsan, özün-özünə problem yaradırsan. Nə olub ki sənə? Amma elə deyil. Axı bir şeylər var, bir narahatlıqlar var və sonra bu psixoloji problemlər bizi yoran, bizi incidən başlayır bədənimizdə müəyyən yerlərə ağrılar verməyə. O psixosomatika dediyimiz narahatlıqlar verməyə. Bunu da anlamırıq. Necə oldu ki, mən sağlam idim, hər şey yaxşı eləyirdim. Axı beynimiz sağlam deyildi. Axı hisslərimiz sağlam deyildi. Onu qorumadıq. Yəni, mən çox-çox istəyərdim ki, insanlar hisslərini asanlıqla ifadə edə bilsinlər. Demirəm hər kəsə qarşı, hər tanış olduğumuz və ya hər insanla oturub psixoloji söhbətlər eləyək. Onlara dərdlərimizi danışaq, hisslərimizi danışaq. Yox, bu hər kəsə edilməz. Amma ən azından özümüzə qarşı açıq olaq. Ən azından özümüzə qarşı etiraf eləyə bilək. Özümüzə zaman ayıraq. Çətin bir şey deyil, həqiqətən. Sadəcə başlamaq lazımdır.
5 dəqiqə oturub özünlə çay içərkən belə danışa bilərsən. Deyə bilərsən, bugün mən bu hadisəni yaşadım, necə hiss elədim, necə olmasını istərdim. Bunun üçün müxtəlif metodlar var. Mən burada öz təcrübələrimdən danışıram. Yəni, psixoloq deyiləm. Amma öz təcrübələrimə əsaslanaraq bir şeylər deyirəm. Məsələn, yazmaq, hisslərini yazmaq, düşüncələrini yazmaq çox yaxşı bir metoddur. Sanki insan bütün içini boşaldır dəftərə. Eynilə də görürsən. Sonradan geriyə baxanda əslində həmin hisslərinə də ad qoya bilirsən ki, həmin an mən bu şeyləri hiss eləyirdim. Amma bunun səbəbi buymuş. Və ya artıq fərqindəlik baş verir. Fərqində olursan hisslərinin, düşüncələrinin və ona uyğun bir yol tutursan. Sonra istirahət eləmək. Həm fiziki istirahət, həm zehni istirahət. Kitab oxumaq ola bilər, təbiət qoynunda olmaq, təbiətlə vaxt keçirmək, havada olmaq, müxtəlif fəaliyyətləri yerinə yetirmək, hobilərinin olması, özünə hobi yaratmaq. Elə insan ola bilər ki, deyir, mənim hobim yoxdur. Amma yarada bilərik. Özümüz üçün bir hobi yarada bilərik. Bunun üçün bacarıq tələb olunmur, istedad tələb olunmur. Sadəcə olduğumuz yerdən başlaya bilərik. Sevdiyimiz işlərlə məşğul ola bilərik. Musiqiyə qulaq asa bilərik, rəsm çəkə bilərik, bədənimizi biraz hərəkət elətdirə bilərik. Havada yenə dediyim kimi gəzə bilərik, sevdiyimiz bir dostumuzla, ailə üzvümüzlə oturub maraqlı söhbətlər eləyə bilərik, oyun oynaya bilərik, bəzən sadəcə hisslərimiz barədə danışa bilərik. Yəni, özümüz üçün addım ataq, özümüzü geri plana salmayaq, çünki bizə axırda qalan biz olacağıq. İnsanlar həyatımızda gəlib keçicidir, ailəmiz belə, dostlarımız belə və həmişə özümüzlə götürdüyümüz, daşıdığımız biri varsa, o da bizik. Bədənimizdir, ruhumuzdur, zehnimizdir və özümüzü unutmayaq. Xahiş edirəm, əziz dostlarım, heç vaxt öz hisslərinizdən qaçmayın, özünüzdən qaçmayın. Siz hisslərinizə daha çox yer açdıqca həyatınızda baxasınız ki, tamamilə hər şey dəyişib. Nə qədər vaxt özünü insan sıxıb saxlaya bilər, nə qədər bastıra bilər, nə qədər maskalaya bilər. Axı bu, axır əvvəl partlayacaq. Ona görə də bu partlayışı gözləmədən əvvəl özümüzə dönək, özümüzə sarılaq, özümüzə baxaq, özümüzü xoşbəxt eləyək. Biz bizi xoşbəxt eləyə bilməsək, biz bizi sevməsək, digərlərindən də bunu məncə gözləyə bilmərik. Özümüzə hörmət də eləməsək təbii ki. Çünki dəyəri yaradan bizlərik, sərhədləri yaradan bizlərik. Biz özümüzə necə davranırıqsa, o enerjini də ətrafa saçırıq və insanlar da bizə elə davranırlar. Bəzən fikirləşirik ki, düzdür, mövzuya keçmiş kim olacaq? Amma bunu da təcrübəmə əsaslanaraq deyirəm. Bəzən düşünürük, filan kəs mənə niyə belə davrandı? Çünki buna biz icazə veririk. Çünki biz müəyyənləşdiririk əslində insanların bizə olan davranışlarını, düşüncələrini. Düzdür, hər kəs fərqli düşünə bilər hamı haqqında. Biz insanların bizim barədə olan düşüncələrini dəyişə bilmərik. Bir cümlə var, deyir, əgər o səni sevirsə, bütün yanlışlarına rəğmən yaxşılığı görəcək. Əgər səndən heç xoşu gəlmirsə, istənilən yaxşı hərəkəti elə, yenə də pisi görəcəksən də. Yəni, bu misala bənzəyir. Amma əksərən, yəni bu istisnanı qırağa qoysaq, insanların bizə olan davranışlarını, düşüncələrini biz tənzimləyirik. Buna da başlamaq üçün ilk öncə özümüzdən başlamalıyıq. Ki, özümüzdən başlasaq, hər şey axarında və yaxşı irəliləyəcək. Təşəkkür edirəm qulaq asdığınız üçün. Bu o qədər geniş bir mövzudur ki, yəni danış-danış qurtarmaq olmaz. Amma çox istəyərdim siz də öz düşüncələrinizi, hisslərinizi, bu mövzuya olan baxış bucağınızı şərhlərdə bölüşəsiniz. Birlikdə müzakirə eləyək. Bəlkə yenə belə bir mövzu barədə danışa bilərik. Növbəti videolarda belə bir kontent ola bilər. Hə, gələk mənim psixoloq macəramın sonuna. Yaxşı oldu. Özümü yaxşı hiss elədim. Getməyimə çox sevindim. Özüm üçün belə bir addım attığım üçün özümə təşəkkür elədim. Özümlə qürur duydum. Və yarım qoymalı olsam da, yenə də bir müddət sonra davam eləməyi yenə düşünürəm. Və buradan da psixoloquma çox təşəkkür edirəm. Sağ olun, salamat qalın. Gələn videolarda görüşənədək.